Həftə sonu paytaxta kənddən şəhərə yarmarkası təşkil olunacaq. Kənd Təsərrüfatı Nazirliyindən verilən məlumata görə yarmarkanın keçirilməsində məqsəd yerli fermerlər üçün alternativ satış kanalı yaratmaqdır. Eləcə də şəhər sakinlərini təbii, mövsümi və sağlam kənd məhsulları ilə təmin etməkdir. Yarmarkada müxtəlif regionlardan gələn fermerlər öz məhsullarını paytaxt sakinlərinə təqdim edəcəklər. Yeri gəlmişkən bu dəfə alış-veriş edənlər fermerlərlə həm nağd, həm də nağdsız şəkildə hesablaşa biləcəklər.